Əziz və hörmətli yeni çağırışlar. Deyirlər ki, dünya 3 qüvvə üzərində qurulub. Alimin hikməti, qəhrəmanın cəsarəti, hakimin ədaləti. Bu hikmətə inananlara salam olsun. Bugün yeni çağırışların qonağı beynəlxalq səviyyədə tanınmış professor, innovator və yazıçı Filip Hallincerdir. Təhsildə liderliyin inkişafı, təhsil islahatları və məktəbin təkmilləşdirilməsi sahələrində mütəxəssis olan Filip Hallincer ilə onun əsas yaradıcısı olduğu təlimat liderliyi nəzəriyyəsi haqqında danışacağıq. Filip Hallincer hazırda Mahidol Universitetində liderlik və davamlı inkişaf üzrə professor, Johannesburg Universitetində isə fəxri professor olaraq çalışır. Təhsil idarəçiliyi jurnalının baş redaktorudur və bir sıra nüfuzlu mükafatlara layiq görülür. Cənab Hallincer, təhsildə yeni çağırışları dəstəklədiyiniz və səsimizə səs verdiyiniz üçün sizə təşəkkür edirik. Sizi görmək və sizinlə söhbət etmək böyük şərəfdir. Professor Hallincer, it's a privilege for us to host you. Thank you for accepting the invitation, for joining us and supporting the new challenges in education. My pleasure. Mənə çox xoşdur. İcazənizlə suallarımıza başlayaq. With your permission, we would like to get to our questions. Please. Cənab Hallincer, liderlikdən danışarkən açar sözlərdən biri məna və məqsəd yaratmaq üçün insanlara təsir etmək olaraq qeyd edilir. Cənab Hallincer, siz həm şəxsi, həm peşəkar fəaliyyətinizdə necə bir məna yaradaraq insanlara təsir etməyə çalışmısınız və ya çalışırsınız? Professor Hallincer, one of the key words when talking about leadership is influencing people to create meaning and purpose. So, Mr. Hallincer, what was the meaning that you created in your efforts to influence people? I think that in our lives, the talent we are given is God's gift to us, and what we do it is our gift to God. Bilirsiniz, bizim həyatımızda sahib olduğumuz istedadlar, bunlar Allahın bizə ərmağan etdiyi sovqatlardır. Just the other day, one of our doctoral students graduated and she sent me a note which said, "You are a true teacher." Xanım məzunlardan biri elə bu yaxınlarda doktoranturadan məzun oldu və mənə dedi ki, bilirsinizmi, doktor, siz həqiqi müəllimsiniz, əsl müəllimsiniz. Those were her words, not my own, but I can say I've been a teacher for 50 years now and never regretted for one day my choice to be a teacher. Bu doktoranturadan məzun olan xanımın sözləri idi, mənim sözlərim deyil, amma mən 50 ildir ki, bu peşə ilə məşğulam və bu 50 illik müəllimlik dövründə bir gün olsun təəssüf etməmişəm bu peşə seçimi üçün. But I think the main way that we're able to, people who are able to influence others always have a clear purpose for themselves. Amma bir şey deyim, digərlərinə nüfuz etməyi, digərlərinə təsir etməyi bacaran insanların mütləq və həmişə olaraq aydın bir təsəvvürü, aydın bir məqsədi olur. Let me tell you a short story to illustrate this. Bunu daha əyani şəkildə nümayiş etdirmək üçün mən sizə qısa bir rəvayət danışmaq istəyirəm. During the 1990s, I spent half of each year here in Thailand and half of each year in the United States. While I was in Thailand, each of those years, I did a lot of training with school principals. 90-cı ilin əvvəllərində mən vaxtımın, yəni bir ilin yarısını Amerika Birləşmiş Ştatlarında, digər yarısını isə Taylandda keçirirdim və Taylandda keçirdiyim o yarım ili müəllimlərin, yəni məktəbdə müəllimlərin təlimləndirilməsinə sərf edirdim. In the year 2000, I moved full-time to Thailand and I didn't actually have a job. I gave up a full professorship in America, but I knew my destiny was in Thailand. Sonradan 2000-ci ildə mən artıq tam ştatda Taylanda, yəni bütün işlərimi
Amerika Birləşmiş Ştatlarında professorluq fəaliyyətimi dayandırdım, ona xitam verdim və tam olaraq Taylanda kökləndim. Çünki mən bilirdim ki, mənim taleyim Taylandla bağlıdır. I was asked by the director of a new business school that has just opened at the top university in Thailand, at Mahidol University. And he asked me to come and do a quality audit of the college. Mahidol Universiteti var. Bu Taylandda top universitetlərdəndir. Mahidol Universiteti və oranın rektor məndən xahiş etdi ki, mən gəlib orada keyfiyyət müayinəsi aparım, keyfiyyət təftişi aparım. My quality audit, the report began with the sentence, "This is one of the worst academic institutions I have ever set foot in, and it will be closed within 3 years because of quality problems if you don't take immediate action." Mən öz təftiş, öz audit hesabatımda bu cümlələri qeyd etdim ki, indiyə kimi gördüyüm akademik təhsil müəssisələri arasında ən bərbadıdır. Və qeyd etdim ki, əgər siz dərhal təxirə salınmaz tədbirlər görməsəz, 3 ildən sonra sizin bu təhsil ocağınız bağlanacaq. Yəni, keyfiyyətlə bağlı mütləq irəliləyişlər, adımlar atılmalıdır. Well, you might think that this would be a shock to him, but actually it wasn't. And he responded by asking me to come and be the executive director of the college to fix the problems. Düşünə bilərsiniz ki, mənim sözlərimin müqabilində o bir növ iflic olardı, şoka düşərdi, amma şoka düşmədi. Mənə dedi ki, gəl belə edək, sən bizim bu kollecin baş icraçı direktoru ol. Gəl səni icraçı direktor təyin edək və sən o tədbirlərə başla. But I turned him down. I turned him down again. I turned him down again, and again 5 times. Why? Because at heart I was a teacher and researcher, and I knew how much of a headache and what a big challenge it would be to take this college and turn it around into a quality institution. So I said, no, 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 no. 5 dəfə mənə təklif irəli sürdü, 5 dəfə də mən o təklifi rədd etdim. Çünki bilirdim ki, yəni mənim fəaliyyətim, mənim əsas istiqamətim tədrisdir, pedaqoji fəaliyyətdir, müəllimlikdir və bilirdim ki, bu nə dərəcədə baş ağrılı bir şeydir, nə dərəcədə çətin, mürəkkəb bir missiyadır. Ona görə 5 dəfə təklif irəli sürdü, 5 dəfə də mən təklifi rədd etdim. About a week later, I was doing a workshop with a group of 40 principals who I had been training over the previous 10 years. At the end of the workshop, there was a question and answer period. Bundan bir həftə sonra mən 40 məktəb direktoru üçün ki, əvvəlki 10 illik bir dövrdə onlarla çalışmışdım. Həmin o məktəb direktorları üçün yəni bir seminar keçirdim, təlim keçirdim və təlimin sonunda sual-cavab sessiyası var idi. One of the principals in the group during the Q&A raised his hand and he said, "Professor, we heard that you were offered the job as executive director of the business school at the best university in Thailand and you said no." Və bu iştirakçılardan biri, yəni direktorlardan biri əlini qaldırıb dedi ki, professor, biz eşitmişik ki, sizə Taylandın ən yaxşı universitetlərinin birindən təklif irəli sürülmüşdür ki, siz ona icraçı direktor olaraq rəhbərlik edəsiniz və siz bu təklifi rədd etmisiniz. And I said, well, that's not what I expected in the Q&A, not the kind of question I expected in the Q&A, but yes, I was offered the job and yes, I did turn it down. Mən də dedim, bilirsinizmi, əslində mən belə bir sual gözləmirdim seminarın sual-cavab sessiyasında, amma həqiqətən də mənə təklif irəli sürülmüşdü və mən onu rədd etdim. And the principal responded, but professor, you have to take the job. You know, over the past 10 years, you've been teaching us about instructional leadership.
managing change, student-centered learning. And we believe you. We trust in you. But we don't see it anywhere here in Thailand. That's why you have to take the job and show us that it can be done in Thailand. Sonra mənə həmin adam qayıtdı, dedi ki, professor, siz axı 10 ildir bizə təlimat liderliyini, dəyişikliklərin idarə olunmasını, həmçinin də tələbə yönümlü tədrisi öyrədirsiniz. Bu bacarıqları bizə aşılayırsınız. Bəs necə oldu? Bütün bu dedikləriniz cəfəngiyat imiş. Yəni siz bizə bunları öyrədirsiniz, amma özünüz digər tərəfdən yaxanızı qırağa çəkirsiniz. Yəni bu Tayland da baxımından, siz baxımından da düzgün deyil. And that night I got on the phone and accepted the job. Bunun ardınca mən dəstəyi götürdüm, telefon dəstəyini götürdüm və işlə bağlı təklifi qəbul etdiyimi bildirdim. The point of the story is that we always have to have a meaning for why we do what we do. And having that kind of motivation to take that job, not taking the job because it was at the top university, not taking the job for the salary, taking the job for the meaning that I could create in that job and the contribution to society is what motivated me and enabled me to influence others. Bu rəvayətin, bu hekayənin, sözümün canı nədir, məğzi nədir? Bilirsinizmi, biz nə etdiyimizdən asılı olmayaraq, onu mütləq olaraq hərəkətlərimizi, fəaliyyətlərimizi cəmiyyətə bir töhfə kimi və məna ilə ifadə etməyi bacarmalıyıq. Yəni, gördüyümüz işlərin konkret bir mənası və cəmiyyətə faydası olmalıdır. Bu bizim üçün əsas motivasiya olmalıdır. Yoxsa universitetin top universitet olub olmaması, oradakı məvacibin səviyyəsi, bunlar deyil. İlk növbədə qeyd etdiyim kimi. Məna, yəni gördüyümüzün işin mənası, məğzi nədir və cəmiyyətə verdiyimiz töhfə. Right now, 23 years later, I'm a professor, and I was just approached by the top business school in Thailand to interview to become their dean. But despite the prestige of the school, despite the salary, if I can't answer the question for myself, why I want to do that job, I won't take it. Because if I take the job for the status or the money, I don't know how I can influence people. İndi sizə bir şey deyim, Cəfər bəy. 23 il üstündən keçib həmin hekayənin, həmin hadisənin üstündən. Mən artıq professoram və sizə etiraf edeyim ki, Taylandın top təhsil ocaqlarından biri, top biznes məktəblərindən biri mənə onların dekanı olmaq təklifi irəli sürüblər. Çox yəni mötəbər bir təhsil ocağıdır. Amma mən sizə qeyd edim ki, bütün bu prestijə, yəni nüfuza baxmayaraq, yüksək maaşa baxmayaraq, əgər mən özümə bu suala cavab tapmasam ki, nə üçün onların təklifini qəbul etməliyəm və mən bununla nə əldə edəcəm, hansı statusda və hansı töhfə verəcəm, əgər mən buna müsbət cavab verə bilməsəm bu suala, yəni məna baxımından, çünki biz mənanı yaradıb insanlara təsir edirik, cəmiyyətə töhfə veririk. Əgər bunlara müsbət cavab verə bilməsəm, təbii ki, mən o təklifi qəbul etməməliyim. Okay. Çox sağ olun, çox maraqlı əhvalat idi, cənab Filip Hallincer, üzr istəyirəm. Bəs təhsildə təbliğ etdiyiniz əsas ideya barəsində nə demək istərdiniz? Professor Hallincer, that was very interesting story and it was right to the point, which I would like to extend furthermore. Specifically, what is the main idea that you promote in education? I think two of the main contributions that I've had to education, one was the concept of instructional leadership, which has to do with how school leaders, not only principals, but school leaders, think of their responsibility and their role. And the second is about the influence of culture and school leadership.
Bilirsinizmi Cəfər bəy, mən belə deyərdim. Bu iki məsələ ilə ehtiva olunur. Yəni konkret olaraq iki tövhəni qeyd edərdim təhsillə bağlı sualınıza cavab olaraq. Birinci, bu təlimat liderliyi konsepsiyasının ərsəyə gətirməyimdir. Mənim təbliğ etdiyim və tövhə verdiyim, yaratdığım bax bu təlimat liderliyidir təhsildə. Söhbət burada nədən gedir? Söhbətin məğzi nədir? Məktəb liderlərinin və yeri gəlmiş ki, məktəb liderləri deyəndə mən tək direktoru nəzərdə tutmuram. Ümumiyyətlə, məktəb liderlərinin bacarıqları ilə yanaşı onların rolları və vəzifələri, məsuliyyətləri məsələsidir. İkinci məsələ isə mədəniyyətin məktəb liderliyi sahəsində təsiri. Yəni bu məsələlərə mədəniyyətin, yəni təhsil mədəniyyətinin, məktəb mədəniyyətinin təsiri bununla bağlı. Let me say one more, just a little bit more about the second one, culture. Mədəniyyətlə bağlı mən bir balaca da haşiyə çıxıb da ətraflı izah etmək istəyirəm. İkinci məqamla. So when I came to Thailand on a Fulbright fellowship in 1991, I had the opportunity to work with many principals, teachers, and visit many schools. And what I've realized during that time was schools in Thailand had many similarities to schools in the United States. But there were also a lot of differences, important differences related to values, goals, the way we do things around here that made it a very different context for education than in New York, California, or Florida. Cəfər bəy, bilirsinizmi, mən sizə bir şey də qeyd edeyim. Mən 1991-ci ildə Fulbright stipendiyası ilə Taylanda gələndə, o zaman Taylandda məktəb direktorları ilə, müəllimlərlə və bir çox məktəblərlə görüşlərim oldu. Və mən başa düşdüm ki, Taylandla Amerika Birləşmiş Ştatlarının təhsil sistemi arasında bir çox oxşarlıqlar var. Bununla belə bir çox fərqlər də var və fərqlər daha çox dəyərlər, məqsədlər, təhsil sahəsində həyata keçirdiyimiz yanaşmalarla bağlı idi. Və mən başa düşdüm ki, biz yəni eyni məsələlərlə məşğul olsaq da Taylandda və Amerika Birləşmiş Ştatlarında, amma bu tamamilə fərqli bir kontekstdir. Yəni Taylandla New York, Kaliforniya və yaxud da ki, Florida olsun. And if you think about the past 30 years, it's been this period of globalization. And with globalization, educational policies and practices that have originated in one country, often the Western countries, have then spread around the world. As if the context, the cultural context of those other countries was similar to the context where those practices originated. And in many cases, that's not true. Qloballaşma ilə, yəni hardasa bu son 30 ili götürsək, qloballaşmanın ağuşuna aldığı dünyanın demək olar ki, hər bir yerində biz bunu həmçinin də müşahidə edə bilərik ki, təhsil sayəsində, təhsil siyasəti, təhsil təcrübəsi sayəsində, xüsusilə qərb ölkələrində əgər hər hansı bir yanaşma varsa, bu dünyanın digər ölkələrinə də nüfuz edir təhsil baxımından. Lakin yanlış olaraq belə təsəvvür yaranır ki, bu dərhal həmin ölkədə oxşar bənzər konteksti də bənzər bir panoramanı da yaradacaq ki, bu da doğru deyil. So this means that when we think about education policy, it's a long and sometimes difficult process to adapt policies and practices from one context to another, one culture to another. Odur ki, Cəfər bəy, biz əgər təhsil siyasəti haqqında danışırıqsa və onu nəzərə alırıq ki, bu uzun və mürəkkəb bir prosesdir. Bu uzun və mürəkkəb prosesdə siyasət və praktikaların, yəni təhsil siyasəti və təhsil sahəsində olan təcrübələri mütləq olaraq kontekstdə də nəzərə almaq lazımdır. Yəni o mədəniyyət dediyimiz çərçivədə nəzərə almaq lazımdır. Çünki onun da təsiri var. I remember back in the mid-1990s when student-centered learning first came to Thailand.
even the translation of that into Thai was a word-by-word translation that actually was not consistent with the real meaning of student-centered learning. Mən sizə hələ bir şey də əlavə olaraq qeyd edeyim. 90-cı illərin ortalarında, yəni bütün bu proseslər Taylanda da gələndə, yəni o siyasət, təhsil siyasəti, təhsil yanaşması qərbdən başqa ölkələrə, həmçinin Taylanda da gələndə, orada hətta tərcümə ilə bağlı problemlər var idi. Çünki Tayland dilinə, Tay dilinə tərcümə hərfi tərcümə idi və təhsilə aid olan o əsas açar məsələlər yanlış tərcümə olunurdu ki, bura məsələnin də məğzi tələbə yönlü yanaşma idi. So it took about 5 years before they actually came up with a meaningful translation. But the point is that culture impacts education policy and educational leadership and teaching practices. Yəni hardasa 5 il lazım oldu ki, bütün bu əsas məfhumlar, yanaşmalar, ideyalar, onlar düzgün tərcümə olunsun. 5 il. Sözümün canı nədir? Demək istəyirəm ki, təhsil siyasəti, təhsildə liderlik və həmçində təhsil sahəsində tədris praktikaları baxımından mədəniyyət çox böyük nüfuza, çox böyük təsirə sahibdir. Cənab Hallincer, elə bu yerdə sizin qeyd etdiyiniz bir məqamı biraz da açmağınızı xahiş edəcəm. Siz qeyd etdiniz ki, məktəb liderliyi deyəndə sadəcə məktəb direktorları nəzərdə tutulmur, başqa nə nəzərdə tutulur? Ümumiyyətlə, təlimat liderliyindən danışmadan öncə liderliyi şərh etsək məncə yerinə düşər. Liderliklə bağlı məktəb direktorları və müəllimlərin hansı fikirləri mənimsəmələrinə ehtiyac var? Məktəb direktorundan və müəllimdən liderliyə keçidi formalaşdıran incə məqam nədir? Thank you, Professor Hallincer. I would like to extend furthermore. You previously mentioned that the school leaders does not necessarily mean the principals only. So who else we can classify as the school leaders? And to take it furthermore, talking about the instructional leadership, what are the expectations and the aspirations that we imply upon the leaders and the teachers? Well, I think instructional leadership, because it's about teaching and learning, can come from teachers, can come from department heads, can come from vice principals, school superintendents, anywhere within the system, you can get instructional leadership. Individual teachers can be instructional leaders. Let me give you a quick example from COVID. Cəfər bəy, biz bir halda ki, təlimat liderliyi haqqında danışırıq. Bu zaman bir halda ki, biz təlimat liderliyini ön plana çəkirik. Ona görə məktəb liderləri deyəndə, burada həm müəllimləri nəzərdə tuturuq, tədris edən müəllimləri, həmçinin də təhsil şöbəsinin rəislərini nəzərdə tuturuq, məktəb direktorları, direktor müavinlərini nəzərdə tuturuq və tədris işləri üzrə məsul şəxsləri nəzərdə tuturuq. Mən sizə Amerika Birləşmiş Ştatlarından bir misal gətirim. Like everywhere else at the beginning of the COVID pandemic, my own university, our faculty had to start teaching online. And this was a big challenge. Mənim gətirəcəyim nümunə COVID-19 dövrü ilə bağlıdır. COVID-19 pandemiyası alovlandığı zaman, başladığı zaman hər bir universitetdə olduğu kimi mənim də tədris etdiyim universitetə və mənim fakültəmdə də biz online formata keçdik. Now at my college, I'm a teacher. I'm not an administrator. I'm not a dean, executive dean, associate dean, assistant dean, department. I'm just a teacher. But I saw that when we made this change to online teaching, we had to make it in a way that would be for the benefit of students. Bir şey qeyd edim, mən çalışdığım kollecdə müəlliməm. Nə baş dekanam, nə dekan müaviniyəm, nə dekan yardımcısıyam. Mən sadəcə müəlliməm. Lakin biz onlayn formatda tədrisi, onlayn formata keçirdiyim zaman mən başa düşdüm ki, biz bunu tələbələrin faydalanacağı tərzdə etməliyik.
So I called my colleagues, my teaching colleagues together. I didn't ask for permission from the dean. I called my teaching colleagues together and said, hey, why don't we, while we're doing this online teaching, why don't we really put a focus on how we give feedback to students? Because we know that feedback to students is one of the most powerful teaching practices we can use. Mən dekanın icazəsi olmadan Cəfər bəy götürdüm, zəng elədim bütün, müraciət etdim bütün həmkarlarıma, həmkar müəllimlərimə və dedim ki, bir halda ki biz onlayn formata keçirik, tədrisi onlayn formata köçürürük. Gəlin biz tələbələrlə qarşılıqlı rabitəni necə quracağımızı düşünək. Çünki qarşılıqlı rabitə xüsusilə tələbələrlə işləyərkən ən güclü, ən təsirli vasitələrdən biridir. I don't want to take the time to go into great detail. All I want to say from the example is that the initiative to improve teaching and learning came from a teacher. İndi söhbəti çox uzatmaq istəmirəm, reqlamenti nəzərə alaraq. Amma demək istəyirəm ki, tədrisi və həmçinin də təhsili, yəni tədrisi və öyrənməni təkmilləşdirmək üçün təşəbbüs müəllimdən gəlməlidir. However, what's important to point out is, as a teacher in my college, I felt that my administrators had sufficient trust in me that I could do that. That would not be okay for a teacher in every school to initiate this kind of thing without administrative permission or getting approval first. So that has to do with the culture of the school. But my point is, instructional leadership can come from anywhere in the school. Amma bu misalı gətirməklə qeyd etmək istəyirəm ki, heç də adi, yəni hər hansı bir müəllim bunu, bu təşəbbüsü bədahətən, yəni öz ixtiyarı ilə həyata keçirə bilməz, irəli sürə bilməz. Bunu etmək üçün məktəb inzibatçılığı, yəni məktəb direktorları və digər şəxslərlə, rəhbərliklə təbii ki, münasibətiniz olmalıdır. Yəni məktəbin rəhbərliyi sizə inanmalıdır, siz o etibarı qazanmalısınız. Yəni bunu ixtiyari şəkildə hər hansı bir məktəbdə bütün bu şərtlər olmadan etmək düzgün deyil. Cənab Hallincer, təlimat liderliyinin məqsədini sizin dilinizdən eşitmək çox yaxşı olardı. Bu barədə nə demək istərdiniz? Ümumiyyətlə, təlimat liderliyi nəzəriyyəsini tətbiq etmək istəyən direktor və müəllimlər hansı xüsusiyyətləri və bacarıqları inkişaf etdirməli, ən çox hansı məqamlara diqqət etməlidirlər? Qısa olaraq bunu necə xülasə edərdiniz? Professor Hallincer, how would you summarize? It would be great to hear from your own words about the purpose of instructional leadership in your own words. But what would you like to say about it, and what distinctive features you think, what specific skills, principles, and the teachers and the school leaders who want to apply the theory of instructional leadership should develop? What points should they pay attention above all? I think before answering that, I want to answer one of the previous question actually that wasn't asked, and this is about the transition from principals to leaders and instructional leaders. Bu suallara cavab vermədən öncə mən bir əvvəlki məqamı xüsusilə davam etdirmək istərdim. Bu da yəni məktəb liderlərinin direktor olmasına aparan yol, keçid. Yəni necə onlar həqiqətən də məktəb liderləridir, sonra müəllimlərdir xüsusilə. Yəni onlar necə lider olurlar? Həmin liderlər necə məktəb direktoru olaraq fəaliyyətlərini davam etdirirlər? Bu keçid haqqında danışın. Every school administrator has 4 roles. Hər bir məktəbdə məktəb inzibatçısının 4 rolu var. Administrator. Bu rollar inzibatçı, manager, politician, siyasətçi and leader. Və nəhayət öndər lider olmaqdır. In my experience in Asian societies and in almost every group of school administrators that I've asked, the dominant role
is that of administrator. Mənim sizə qeyd etmək istədiyim odur ki, Asiya cəmiyyətində, yəni demək olar ki, bütün rəhbərlik səviyyəsində üzləşdiyim, işlədiyim insanlar arasında mən gördüm ki, burada əsas üstünlük təşkil edən dominant rol məhz inzibatçıdır. Now, what I want to say is, I'll take school principal, but I could be talking about dean, I could be talking about vice principal. Any principal has to fulfill all four of these roles, not just one. İndi belə bir şey qeyd edim. Mən məktəb direktoru deyəcəm, amma bu eyniliklə də dekanlara, həmçinin də dekan müavinlərinə aiddir, dekan yardımçılarına aiddir ki, bu rolu, bu vəzifəni daha doğrusu icra edərkən onlar 4 rolun hamısını icra etməlidirlər. Bundan öncə sadaladığım 4 rolun hamısını. Yes. So what do we do in these four roles? Bu 4 rolla bağlı məsələ nədir? Onu izah edin. Administrators implement policy and make the system work. İnzibatçılar siyasəti icra edib sistemin işləkliyini təmin edirlər. Managers manage budget, facility, information and people. O ki qaldı menecerlərə, onlar büdcə, həmçinin də informasiya, təhsil ocağının özünü və insanların idarə olunmasını, yəni insanlar deyək, kadrların idarə olunmasını həyata keçirirlər. In the political role, we manage interests of different people, the interest of community, the interest of teachers, the interest of students, the interest of the ministry. O ki qaldı siyasət sahəsinə, siyasətdə fəaliyyət göstərən, yəni təhsil siyasətindən söhbət gedir, düzgün anlaşılsın. Burada söhbət gedir müxtəlif, yəni məsələlərdən. Onlar həm təhsil ocağına, təhsil müəssisəsinə aiddir, insanlara aid olan məsələlərdir, icmaya, cəmiyyətə, müəllimlərə aid olan kadrlara və nəhayət nazirliyə aid olan məsələlərdir ki, siyasət deyəndə biz onu nəzərdə tuturuq. And as instructional leader, we lead teaching and the development of teaching and learning. Və təlimat liderliyi olaraq nəhayət biz tədrisi nəzərdə tuturuq. Tədrisin və öyrənmənin, təhsilin inkişafı. But among most school principals, administrator, manager, politician, all come before instructional leader. Ancaq bunların arasında, yəni inzibatçı, menecer və nəhayət siyasətçi və lider olaraq götürsək, bütün bunların arasında inzibatçı hamısından öndə gəlir. I just did a workshop at my own university for deans, assistant deans, department heads, and vice presidents. I started the workshop asking them, think of the bosses that you've had. Which of those four roles was the dominant role of your bosses? And they all said administrator, most of them administrator, some manager, some politician, and none instructional leader. Mən bu yaxınlarda dekanlar üçün, dekan müavinləri üçün, vitse-prezidentlər üçün, həmçində fakültə rəhbərləri üçün bir kurs keçirdim, Cəfər bəy. Və onlara belə bir sualla müraciət etdim ki, sizin işlədiyiniz rəhbərlər bu 4 roldan, yəni bundan öncə sadaladığım inzibatçı, menecer, siyasətçi və lider, bu 4 roldan daha çox hansına aiddir, hansını daha çox icra edirlər? Böyük mütləq əksəriyyət qeyd etdilər ki, bu inzibatçılardır. Yəni bizim rəislərimiz daha çox inzibatçı kimi çıxış edirlər, inzibatçı kimi fəaliyyət göstərirlər. Bəziləri menecerləri qeyd etdi, bəziləri siyasətçi kimi qeyd etdilər öz rəislərini və heç biri öz rəislərini təlimat lideri kimi təsnif etmədi. Let me tell you quickly, very short story. In 1978, I applied for the doctoral program at Stanford University, a master's degree program at Stanford University.
I said I wanted to study. I had to write a statement of purpose. I said I want to study about what principals do to increase the effectiveness of teachers. Və bir şey də mən sizə qeyd edeyim, yenə də bir digər hadisəni demək istəyirəm. 1978-ci ildə, bəli, 78-ci ildə mən Stanford Universitetinə müraciət etdim magistratura proqramında iştirak etmək üçün və orada mənim deməli niyyət sənədində mən öz niyyətimi izah etməli idim. Mən orada qeyd etdim ki, mən məktəb direktorlarının müəllimlərin səmərəliliyi baxımından təsiri, yəni onların yanaşmalarını tədqiq etmək istəyirəm. I applied to the Department of Educational Administration. They rejected me, saying that this is not what we study in education administration, and they sent my application over to the Curriculum and Instruction Department. Bilirsinizmi, onlar nə etdilər? Onlar mənim ərizəmi rədd etdilər və ərizənin üzərində yazdılar ki, bu bizim tədris etdiyimiz fən deyil və göndəriş etdilər. Mənim müraciətimi, ərizəmi göndərdilər, kurikulum və həmçində təlimat şöbəsi var idi, ora yönləndirdilər. So, I did my master degree in curriculum and instruction, then changed over to administration for my PhD and did my PhD on instructional leadership. Odur ki, mən öz magistraturada öz magistr işimi məhz kurikulum və təlimat kafedrasında həyata keçirdim və sonradan artıq doktoranturanı, yəni doktorluq işini təhsil inzibatçılığı fakültəsində həyata keçirdim. Yəni belə bir keçid olmuşdu. Yəni demək istəyirəm ki, baxmayaraq ki, mənim magistraturada işimin mövzusu təlimat, məktəb direktorlarının, müəllimlərin təlimatlandırılması idi, amma o zaman onu qəbul etmədilər həmin şöbədən. So at that time, even in the United States, instructional leadership, the role of the school principal was administrator. Yəni sözümün canı nədir? Hələ o dövrdə, hələ Amerika Birləşmiş Ştatlarında məktəb direktorlarını sırf və yalnız inzibatçı kimi görürdülər. Now to answer your question. Hə, indi keçirəm sizin sualınıza. So in 1979, the reason I could change departments for my doctorate was in 1979, a very important article was published in the United States by Ronald Edmonds. Bu keçid ki, mən 1979-cu ildə etdim bir kafedradan digər kafedraya, onun bir səbəbi var idi. Nə üçün mən məhz kurikulum kafedrasından keçid aldığım məktəb təhsil inzibatçılığına, orada 79-cu ildə Ronald Edmonds tərəfindən çox məşhur bir, çox maraqlı bir məqalə dərc olunmuşdu. So Edmonds' research on effective schools found that instructionally effective schools were led by principals who accepted responsibility for the learning achievement of their students and who were more involved with their teachers in the development of teaching and learning in their schools. Həmin məqalənin tezislərinə görə, yəni Ronald Edmonds'un apardığı tədqiqata görə, səmərəli məktəblərdə təhsil ocaqlarında səmərəli təhsilin başlıca prinsiplərindən biri məhz məktəb direktorlarının təlimatlandırılmada öz üzərinə məsuliyyət götürməsi idi. Yəni, təhsilin təlimatlandırılması prosesində məktəb direktorlarının fəal iştirakı, üzərinə məsuliyyətin götürməsi və həmçində məktəb direktorlarının tələbələrin göstərdiyi davamiyyət və nəticələr baxımından iştirakı idi ki, bu iştirak
və direktorların bu məsuliyyəti təmin olunduğu zaman nəticələr daha yaxşı olur. Xüsusilə məktəb direktorlarından müəllimlər arasında olan bax bu iltibat. So instructional leadership starts, number one, with the belief that you really can have a positive impact on the quality of teaching and learning in your school. Number two, it transfers into accepting responsibility, being willing to be accountable for the learning outcomes of your students, and then changing your own practice accordingly. Odur ki, mən burada iki məqamı xüsusilə qeyd etmək istərdim. Birincisi odur ki, təlimat liderliyi nə ilə başlayır? Sizin inamınız olmalıdır ki, siz pozitiv, müsbət bir dəyişiklik yarada bilərsiniz. Həm tədrisdə, həmçinin də təhsildə, həm öyrətmədə, həm öyrənmədə. İkinci məsələ odur ki, siz öz üzərinizə bu məsuliyyəti götürəsiniz. Siz deyəndə mən liderlərə, konkret olaraq direktorlar nəzərdə tuturam ki, onlar çalışdığı təhsil müəssisəsində tələbələrin nəticələrinə görə o məsuliyyəti üzərinə götürsünlər. Tələbələrin yaxşı nəticələrində maraqlı olsunlar. Cənab Hallincer, sizin tədqiqatlarınız, daha doğrusu təlimat liderliyinin əsas mərhələlərindən biri də təsdiq edir ki, misyon və vizyonun hər kəs tərəfindən mənimsənilməsi və tətbiqi olduqca vacib məqamlardan biridir. Hədəflərin hər kəs tərəfindən başa düşülməsi istiqamətində nələr tövsiyə edirsiniz? Thank you, Professor Hallincer. Your research also confirms that the adoption and application of the mission and vision by everyone is one of the most important points. So, what would you recommend to ensure that the goals are understood by everyone? Well, I think back to one of my mentors who was a school superintendent, and every meeting that we had, he asked, how will this decision impact student learning? We could be talking about the bus schedule. We could be talking about the cafeteria, the ordering of food, whatever the topic. He always brought it back to, yes, but if we do that, what will be the impact on teaching and learning in the schools? He was superintendent of many schools. And at first, it sounded strange to us, but he kept doing it again and again, bringing everything back to the mission. And after time passed, we began to ask the question ourselves, even when he wasn't in the room. Cəfər bəy, bilirsinizmi, burada çox önəmli bir məqam var. Mən bunu öz mentorumdan eşitmişəm və öz təcrübəmdə də görmüşəm. Amerika Birləşmiş Ştatlarında məktəb müfəttişləri var. Müfəttiş müəyyən ərazidə məktəblərə nəzarət etmək, yolları yoxlamaq öhdəliyinə sahibdir və hər dəfə bu müfəttiş mənim çalışdığım təhsil ocağına gələndə eyni sualla, baxmayaraq ki, müxtəlif məsələləri müzakirə edirdik, amma nəticədə eyni sualla müraciət edirdik ki, bütün bunların tələbələrin performansına, yəni təhsil və tədris prosesinə faydası nədir? Və dəxli yoxdur. Biz kafeteriyanı, biz yeməkxananı, biz yataqxananı, biz hətta tələbələrin avtobusla daşınmasını, qida məsələsini müzakirə edə bilərdik, amma nəticədə yenə də eyni məntiqə gətirib bütün bunları çıxardırdı. Və sonradan həmin heç müfəttiş gəlmədən də biz müəllimlər və biz həmin o təhsil müəssisəsində çalışanlar da eyni sualı verirdik. Vaxt keçmişdi, amma biz də hər bir şeyi tələbənin davamiyyəti, tələbənin göstərdiyi performans, öyrənmə və öyrətmə, təhsil və tədrislə əlaqələndirirdik. I have a very simple principle to share on how to, from my own experience, on how to communicate the vision and mission. Mənim öz təcrübəm əsasında, Cəfər bəy, çox sadə bir prinsipim var sizin sualınıza cavab olaraq. Yəni missiya və baxış, misyon və vizyon, missiya və baxış. Bunu biz necə təbliğ etməliyik, necə bunu biz kommunikasiya etməliyik, necə çatdırmalıyıq? Çox sadə bir prinsip. Martin, leave your sound on so you can follow me. I will do so. Thank you.
Okay. So here's the principle. The principle is be visible where it matters. Be visible where it's important. Prinsip çox sadədir. Nə zaman ki buna, yəni ehtiyac var, nə zaman ki bu önəmlidir, orada əyaniliyi təmin edin, görünən olun. And make it matter wherever you are. Və hara getməyinizdən asılı olmayaraq bu anlamlı olmalıdır. So let me give you some examples. Mən sizə bir neçə misal gətirim. So many principals spend a lot of their time in their office and outside the school. Direktorların bir çoxları öz vaxtlarını həm ofislərində və bir də ki məktəbdən kənarda keçirirlər. But I said be visible where it matters. Lakin mən nə dedim? Mən dedim ki, harada bunun anlamı varsa orada görünən olun. Where does it matter in a school? Where is it most important in the school? Bu harada önəmlidir, anlamlıdır, görünən olmaq. Əyanilik məktəbdə anlamlıdır və bu harada önəmlidir, yenə də məktəbdə. Around the classrooms. In and around the classrooms is where it's most important. Və bunun ən önəmli olduğu məkan sinif otaqlarının daxilində və sinif otaqlarının ətrafında. So let me give you an example. We have something we call MBWA. MBWA. Mən sizə bir misal gətirəcəm. Onun akronimləri, abreviaturası ingilis dilində MBWA-dir. MBWA. MBWA means managing by walking around. Onun açılışı da çox sadədir. Managing by walking around. Yəni, ətrafı gəzməklə idarə etmək. Let me give you an example. Mən sizə bir misal gətirim. Actually, for myself, I'm really a quiet person who prefers to spend my time in my office at my computer. Yəni, özüm haqqında deyim, mən təbiətim etibarilə sakit bir insanam. İşimi daha çox kompüter arxasında öz ofisimdə, öz kabinetimdə görürəm. But when I was a dean, I knew that to lead meant I had to spend time getting to know people, being with my teachers, being with my students. Amma dekan olduğu dövrdə mən başa düşürdüm, yaxşı anlayırdım ki, mən vaxtımı insanlarla, yəni kadrlarla keçirməliyəm. Tələbələrlə, müəllimlərlə və digər personalla. Now at my college, most of our students studied at night and the weekends. Çalışdığım kollecdə tələbələrin böyük əksəriyyəti gecə vaxtı və həftə sonları təhsil alırdılar. So I made sure our classes started at 6 o'clock. So I made sure every day, I went down to the teaching floors, walking floor by floor from 5 o'clock until 5:30, talking to teachers as they were coming in, talking to students as they were coming in. Odur ki, təsəvvür edin, yəni axşam saat 6-dan tədris başlayırdı. Mən saat 5-dən və 6-nın yarısından mərtəbə, hər bir mərtəbəni gəzirdim və tədris üçün gələn müəllimlərlə, təhsil üçün gələn tələbələrlə ünsiyyət qururdum, onlarla söhbət edirdim. At 5:30, I reached the bottom floor with the coffee shop, still talking to students and teachers, and then make my way back up floor by floor until about 6:15. Hardasa saat 17:30-dan saat 18:15-ə qədər. Bu vaxt ərzində mən gedib çatırdım o kofe şopa, lap yəni aşağı mərtəbəyə və sonra təzədən kofe şopdan ən yuxarı mərtəbəyə qədər gəzirdim və bütün o tələbələrlə, müəllimlərlə ünsiyyət qururdum. What was I doing? Yaxşı, mənim işim gücüm nə idi? Nə üçün mən bunları edirdim? Why was I doing it? Nə üçün bunları edirdim? Nə edirdim?
be visible where it matters. Dəxli olan yerdə görünmək. Harda ki bu anlamlıdır, görünmək. Now, the second part is make it matter, make a difference, make it matter where you are. İkinci məqam, ikinci komponent, olduğunuz yerlərdə anlam yaratmaq, məna yaratmaq. So let me give you some quick examples. Buna dair də bir qısa misal gətirim. One day I'm walking around and I talked to one instructor. And at that time, 23 years ago, we were the only college in the country where every single classroom had LCD projector, teacher workstation, and stereo speakers. Yes, sir. Please continue, sir. Deməli, təsəvvür edirsiniz siz Cəfər bəy, yəni 23 il bundan öncə bütün Amerika Birləşmiş Ştatlarında biz yeganə kollec idik ki, orada bizdə LCD proyektor var idi. Müəllim üçün müəllimin iş masası və iş avadanlığı var idi və bir də ki speakerlər var idi. And I see this teacher using overhead projector with the plastic transparencies. Və görürdüm ki, bu proyektordan istifadə edir, yəni dediyim o bütün avadanlıqlar ki biz yaratmışdıq, yəni müəllim onlardan istifadə edirdi, amma digər tərəfdən də əlində bu şəffaf transparant var idi, eyni zamanda şəffaf slaydlar var idi. He came out of his room and he said, 2 weeks ago, the LCD didn't work. Last week, the computer didn't work. When you can maintain the equipment properly, then I'll start to use it. Çıxıb deyir, təsəvvür edin, məni görüb, yüksək səslə deyir ki, 2 həftədir ki, işləmir. Bu proyektor, LCD proyektor işləmir. Bütün bu kompüter ki falan almışsınız, o da işləmir. Bunları siz həll etməsəz, bunları təmir etməsəz, mən tədris etməyəcəm. So I knew we had a problem. Maintenance of our technology that needed to be solved. That was management. Finding out the practice, finding out the problem was leadership. Odur ki, mən gördüm ki, texniki nasazlıq var. Yəni, avadanlığın istismarı ilə bağlı problem var. Yəni, bu bizim dediyimiz o komponentlər içində hansıdır? İdarə etmə, düzgün idarə etmə və həllin tapılması. Another day, some students, I was talking to some students and I said, how is it going? How do you like our new curriculum? And they said, the curriculum's really good, but we put in a lot of work and the instructors don't give us feedback, only give us a grade. Və mən bundan öncə qeyd etdim ki, bizim məktəblərdə həmçində instruktorlar var idi, təlimatçılar var idi. Mən tələbələri gördüm, tələbələrdən soruşdum ki, necə də işlər? Kurikulumu bəyənirsinizmi? Dedilər ki, bəli, kurikulumu bəyənirik, amma o qədər, yəni çox üzərimizə iş düşür. O qədər tapşırıqlar düşür ki, yəni təlimatçı bizə lazımınca geri dönmür. Yəni o əks rabitə yoxdur. We had developed new curriculum with problem-based learning, but the instructors didn't know how to do assessment of real work products of the students. Therefore, they only gave them a grade. Bilirsinizmi nə baş verdi? Biz çox yaxşı kurikulum hazırlamışdıq. Problemlərin həlli əsasında öyrənmə. Belə bir kurikulum qurmuşduq. Kurikulumun əsas etibarilə məqsədi bu idi, problemlərin həlli. Lakin bütün bu mütərəqqi kurikuluma baxmayaraq, təlimatçılar onu necə düzgün tətbiq etməli və tələbələrin yaratdığı məhsulları necə düzgün qiymətləndirməyi bilmirdilər. Ona görə o əks rabitə yox idi və yalnız qiymətlə kifayətlənirdilər. So I see the problem and we organize new training for the instructors on performance-based assessment. Mən problemi gördüm və biz qərara aldıq ki, performans əsaslı qiymətləndirməni
təmin edək və bununla bağlı təlimatçılar üçün təlim keçdik. I continue walking around and I bump into another student who says, Professor, my class is so great now. What I use today in class, what I learned today in class, I can use in my job tomorrow. Tələbələrdən biri ilə rastlaşdım və tələbə mənə dedi ki, professor, çox gözəl bir sinif mühiti yaratmışsınız, çox əla bir kurikulumdur. Mən sinifdə öyrəndiklərimi artıq işdə də, yəni məşğulluq zamanı işdə də tətbiq edə biləcəm. So this became a story that I could then pass on to the other faculty members who were just starting to use the problem-based learning to give them encouragement that the students really like it. Yəni mən bu xəbəri problem əsaslı yanaşmanı istifadə edən müəllimlər üçün də, təlimatçılar üçün də istifadə etdim ki, onlara bir həvəsləndirmə, bir motivasiya olsun və onu daha da ürəkli şəkildə tətbiq etsinlər. My point is that the way we communicate a vision is not in a meeting, it's not in a poster. Yeah, we do that, but the real way to communicate it is through your day-to-day interaction with people. So you have to be visible where it matters. Yəni sözümün canı nədir Cəfər bəy? Təbii ki, indi biz baxış deyəndə, təhsillə bağlı baxış deyəndə, bunu biz iclaslarla da edə bilərik, görüşlərlə də, plakatlarla, posterlə edə bilərik. Amma başlıcası bizim gündəlik fəaliyyətimiz və gündəlik ünsiyyətimizdir, iltibatdır. Və haradakı anlam var, orada görünməkdir. Və göründüyümüz yerdə də mənanı, o anlamı yaratmaqdır. Budur əsas yanaşma. Həmin o vizyon dediyimiz baxışın formalaşmasında, həyata keçirilməsində. The end of the story actually is many years later. 6 years after I left that college, left my job as executive director and left the college, 6 years later, I got an email from one of our part-time faculty members, someone who came in and taught one or two classes per term for us, but not a regular full-time faculty. I get an email from him. Bu əhvalatın sonunu da çatdırım. Deməli, nə baş verdi? 6 il sonra mən həmin kollecin icraçı direktoru vəzifəsini tərk etmişdim və 6 il üstündən keçəndən sonra bizdə ştatdan kənar bir müəllim var idi. Həftədə gəlib 2 saat dərs deyirdi, tədris edirdi və o mənə bir e-mail yazdı. He wrote to me and said, I got your email address from another instructor, and I'm writing to tell you that I miss you. Because when you were at the college, I always saw you, and it was a source of encouragement for me. But since you left 6 years ago, I have never seen the face of any of the administrators who succeeded you, who came after you. Mənə yazıb bildirirdi ki, mən sizin e-mail ünvanınızı, e-mail poçt ünvanınızı digər təlimatçıdan götürdüm və mən sizə çox darıxıram. Sizi çox özlədim, çox darıxıram. Çünki siz kollecdə çalışdığımız dövrdə mən demək olar ki, hər gün sizi görürdüm. Ünsiyyətimiz var idi. Amma siz gedəndən sonra bu yeni gələn inzibatçıların heç birinin üzünü görmürük. So I think that principals who are primarily in the administrator role tend to keep much more distance between themselves and their teachers, and themselves and their students. Odur ki, özünü daha çox inzibatçı kimi görən direktorlarda belə bir meyil var. Onlar müəllimlərlə və tələbələrlə, yəni özləri ilə müəllim və tələbələr arasında çox böyük bir məsafə saxlayırlar.
Cənab Hallincer, ətraflı məlumatlarınız üçün sizə dərin təşəkkür edirik və yeri gəlmişkən qeyd edim ki, hazırda bizi izləyən izləyicilər arasında Azərbaycan Dövlət Pedaqoji Universitetinin, hansı ki bu universitetin 100 illik tarixi var, prorektoru Könül xanım Pirverdiyeva da var. Biz onu da salamlayırıq və niyə mən bu məqamı xüsusi vurğuladım? Çünki Könül xanımın rəhbərliyi ilə Azərbaycanda məktəb liderliyi yetişdirmək üçün yeni bir mərhələ başlayıb və təxminən 100-ə yaxın insan məktəb liderliyi proqramının iştirakçısı olaraq məktəb lideri kimi yetişməyə çalışırlar. Professor, thank you so much for such insightful, for very interesting stories and the cases. And it is very much appreciated by our audience. By the way, we have also the Vice Rector of the Azerbaijan State Pedagogical University, which has the history of 100 years. And the Vice Rector, Könül Pirverdiyeva, she is one of the scholars who actually launched the school leadership program. And around 100 school principals, they graduated from that program as the school leaders. Hətta Könül xanım təlimat liderliyi üzrə bildiyim qədərilə tədqiqat aparır. And to the best of my knowledge, Vice Rector of the Azerbaijan State Pedagogical University, Könül Pirverdiyeva, she is undertaking the study, the research on instructional leadership at the moment. Cənab Hallincer, vaxtımızın, yəni reglamentin nəzərə alaraq mən bəzi sualları birləşdirmək istəyirəm icazənizlə. Çünki bu sizinlə görüş tarixi bir görüşdür. Ona görə istərdim ki, bir sıra məqamlara toxunaq bu fürsətdən istifadə edərək. Təlimat liderliyində dəyərlər insanları hərəkətə keçirən önəmli faktorlardan biri olaraq qəbul edilir. Məktəblərdə hansı dəyərləri necə formalaşdırmaq lazımdır? Ümumiyyətlə, korporativ mədəniyyət, məktəb iqlimini təkmilləşdirmək və müəssisəyə bağlılıq yaratmaq istiqamətində diqqət edilməli məqamlar barədə nələri xüsusilə vurğulamaq istərdiniz? Bu istiqamətdə tövsiyələriniz nədir? Professor, I would like, since we are stepping out of the time, and this is the historic momentum for us to host you, it's a big privilege. So I would rather merge some questions than skip them, because this is a unique opportunity, if you don't mind. So my question is following. Values are considered as one of the important human drivers, and the driver and trigger in human activity. So what values should be formed in the school, and what were your particular highlights speaking about, the corporate culture and also the values that we need to instill in the learning process? Thank you. I was hoping you wouldn't ask that question, because if I go back to what I said about culture, I think that there's not one universal set of values that apply to schools in all countries. Mən çox ümid edirdim ki, siz o sualları verməyəcəksiniz, Cəfər bəy. Niyə? Çünki söhbətimizin əvvəlində mən qeyd etdiyim ki, iki çox təsirli amil var. Bu amillərdən də biri mədəniyyətdir. Yəni təhsilin inkişafına, onun təkamülünə təsir edən. Və bilirsinizmi, elə bir universal dəyərlər toplusu yoxdur ki, biz onu şablon şəkildə hər hansı bir ölkəyə, sistemə tətbiq edək. Let me give you an example. Mən sizə buna dair bir əyani misal gətirim. In Thailand, there are 3 core values in the schools. Taylandda məktəblərdə 3 əsas təməl dəyərlər var. In Thai language, it's Geng, Di, Mi Kwam Suk. Geng means students should become capable of thinking and doing. Tayland dilində Beimikansu deyilir buna. Birinci gey o deməkdir ki, tələbələr bacarıqlı olmalıdırlar. Həm düşüncələrində, həm hərəkətlərində. D means good people. That's a moral value. Moral value in the sense of being able to work cooperatively, be a accepted member of society. That schools have this responsibility as well. So capable and good, capable and moral. Digər dediyimiz o keyfiyyət orada yaxşı insan deməkdir. Yəni mənəvi dəyərlərdən söhbət gedir. Təəssübkeşlikdən, cəmiyyətə fayda vermək və cəmiyyətə faydalı olmaqdan gedir. The third value is
miความสุข. Üçüncü dəyər miความสุข. Yes, sir. Miความสุข means to be satisfied, be happy and satisfied. Be happy and satisfied while you're learning, and be happy and satisfied as a citizen. Və nəhayət mikamsu dedikləri dəyər məmnun olmaqdır, nəyinsə kifayətlənməkdir. Həm vətəndaş olaraq kifayətlənmək, həmçinin tələbə olaraq da sahib olduqlarını şükür edərək bunu qəbul etmək, bununla kifayətlənməkdir. So Thai schools are guided by these three values: capable, moral, and happy. I was in Korea talking to a colleague in Korea, and I told him about this. And he said, "Wow, that sounds great." Bilirsinizmi, bu deməli 3 əsas dəyərdir də Taylandda məktəblilər arasında məktəbdə bacarıqlar, mənəvi dəyərlər və bir də ki, xoşbəxt olmaq, məsud olmaq. Mən Koreyada karyera sayəsində bir ekspertlə danışırdım və bunları dilə gətirində dedi ki, möhtəşəmdir, çox mükəmməl bir yanaşmadır. He said that could be a great innovation here in Korea because we have so much pressure from testing. We have many student suicides. O mənə dedi ki, bu Koreyada böyük bir yenilik ola bilər, innovasiya ola bilər. Çünki bizim üzərimizdə o qədər böyük təzyiq var tələbələrin üzərində ki, yəni imtahanlardan və testlərdən gedir ki, tələbələr arasında suisid, yəni özünə qəsd etmə halları çoxalıbdır. So he said, maybe if schools paid attention to all three of these values, maybe that would help us. O qeyd etdi ki, bəlkə də məktəblər bu 3 dəyərə fikir verməlidirlər və bu yanaşma bizə kömək edə bilər. And then he said, və ardınca dedi, but what about test scores? Can they keep this test scores high when they focus on all three of those values? Sonra soruşdu ki, bu 3 dəyərə köklənsələr, bəs o test nəticələr də yüksək qalacaqmı? I said, it could be difficult because if you spend time to run the school on all three of those values instead of only on test result, maybe you can't achieve the same test result. Mən dedim ki, etiraf edim ki, ola bilsin ki, nəticə baxımından, yəni tələbələrin göstərdiyi nəticələr yüksək olmaya bilər. Əgər siz məktəbdə təhsil və tədris prosesini həmin bu yalnız 3 dəyər üzərində qursaz və təhsil nəticələrini, test nəticələrini qırağa qoysaz. Then he replied, then it wouldn't work here in Korea. Onun cavabı bilirsiniz nə oldu? Dedi ki, yox, bu Koreyada alınmayacaq. So I don't think there's one set of values that can apply in every country. Odur ki, sözümün canı, sözümün məğzi odur ki, təhsil haqqında danışarkən, dəyərlər haqqında danışarkən elə bir dəyərlər yoxdur ki, biz onu etalon, şablon olaraq hər bir ölkədə eyniliklə tətbiq edək. Cənab Hallincer, çox maraqlı bir məqama toxundunuz. Xoşbəxt uşaqlar və eyni zamanda bir tərəfdə yüksək nəticəsi gözlənilən uşaqlar. Bəs bu ikisi arasındakı paralelliyi biz necə qurmalıyıq? Yəni, hansını seçməliyik? Əgər ikisini seçsək, bu necə mümkündür? Ümumiyyətlə, effektiv məktəblərin ortaq xüsusiyyətlərini xülasə etsəniz, nəyi qeyd edərdiniz? Well, that was very interesting, Professor. You touched upon very tricky moment. So what we should opt for, speaking about the happy students and speaking about the best performing students. And what is the common feature of the effective schools, effective schooling in terms of teaching and learning? Let me answer this saying that the most important thing that a principal can do each day when they enter the school is support the continued learning of their teachers. Mən belə cavab verim. Bilirsinizmi, Cəfər bəy,
ən başlıcası, ən önəmlisi direktor üçün odur ki, məktəbə daxil olduğu zaman müəllimlərin davamlı inkişafına, onların davamlı təkmilləşməsinə dəstək olmaqdır. Let me say that slightly differently. The most important way that school principals can influence or impact student learning is by supporting the learning of their teachers. Bunu başqa sözlə parafraz edim deyim, başqa tərzdə deyim. Məktəb direktorlarının öz təhsil ocaqlarında tələbələrin fəaliyyətinin, tələbələrin göstəricilərinin yaxşılaşdırılmasının ən vacib və ən önəmli yolu direktorların müəllimləri dəstəkləməklədir. I believe that a school where the teachers are actively learning, excited, passionate about what they're learning, is a school that's going to adapt to the needs of their students. So I don't think there's 3 characteristics or 2 characteristics or 4 characteristics of an effective school, but from the perspective of a principal, if you can ensure that your teachers are continuously learning, then your school will be able to adapt to the changes that are coming ahead. Odur ki, mən hansısa bir elementi qeyd etməyəcəm ki, dediyiniz o sualla bağlı. Burada mühit çox vacibdir. Yəni, hansısa o xarakterik cəhətlərdən biri, ikisi, üçü, dördü, yəni tələbənin xoşbəxt olması, amma nəticələrin zəif olması və yaxud da ki, nəticələri qabartmaq, onun nə dərəcədə xoşbəxt olmağını arxa plana çəkmək deyil. Burada çox başlıca məhz tələbənin ehtiyaclarını nəzərə alan mühitin, öyrənmə mühitinin yaradılması və digər tərəfdən də məktəb rəhbərliyinin müəllimlərin özlərinin öyrənməsində, ixtisas artırmasında, təkmilləşməsində onlara təkan vermək və dəstək olmaqdır. Belə başa düşdüm ki, effektiv məktəblərin ortaq xüsusiyyətlərindən biri və başlıcası davamlı inkişafı təmin etməkdir. Ümumiyyətlə, mən yekunda 5 sualı sizə ünvanlamaq istəyirəm. Vaxtı nəzərə alaraq birləşdirəcəm mən sualları və sizin tədqiqatlarınızı oxuyarkən belə bir qənaətə gəldim ki, təlimat liderliyində müəllimlərin fəaliyyətini izləmək, rəy vermək, performansı dəyərləndirmək, onları stimullaşdırmaq xüsusi yer tutur, sizin də qeyd etdiyiniz kimi və təlimat liderliyində yüksək gözləntilər qoymağın vacibliyi və hər şagirdin öyrənmək potensialının olduğuna inanmaq, eləcə də onların inkişafını izləmək də xüsusi vurgulanır. Bəs müəllimləri hər bir şagirdin öyrənmək potensialının olduğuna necə inandıra bilərik? Bunun üçün hansı baxış bucağımıza ehtiyac var? Ümumiyyətlə, bu prosesin uğurla reallaşması üçün öyrənmək prosesindən məsul olanlara məsləhətləriniz nələrdir? Professor, thank you for your insights. I would like to merge next questions. I would like to put them together. So as I understood, it's key for the principals, for the leaders to support the continuous and sustainable development of the teachers, of their personnel. And it's also key to ensure that there is the effective feedback. And also, it's also important, as I can tell from your statements, to track the performance of the teachers in learning and also the performance of the students. So how we actually put this together, what tools can you share for the development of the teachers, because effective schools is what that comes to mind when we think of the instructional leadership. And I asked about the common characteristics of effective schools, and you answered that this is key to support the continuous development of the teachers. So what are your recommendations to teachers and principals for more efficient management of time spent in schools and classrooms, ensuring the participation of all students and actively involving them in the process? I think there's too many questions merged together. Could you just give me one? Cəfər bəy, siz həddindən artıq çox sualları birləşdirirsiniz. Ona görə xahiş edəcəm ki, bir sualı səsləndirəsiniz. O zaman elə bu sualın üzərində məncə fokuslaşaq ki, hər bir şagirdin öyrənə bilməsinə inan baxışını formalaşdırmaq, müəllimlərdə və məktəb direktorlarını formalaşdırmaq üçün bizə nə tövsiyə edirsiniz? What would you recommend to us in terms of raising and nurturing the confidence that each student can develop, that each student can be successful
particularly when we talk about, the leadership, we talk about the teachers, how can we instill, how can we nurture that thinking in teachers that each student could be successful and to have that confidence? Çünki siz də qeyd etdiniz ki, səlahiyyəti üstlənmək, yəni səlahiyyəti götürmək önəmli məsələlərdən biridir. Bəlkə də səlahiyyəti götürmək üçün birinci əsas məsələ də inanmaqdır. Elə deyilmi? Because you mentioned that it is key for the teachers to assume responsibility, to come up with the initiatives. So to come up with the initiative and to assume the responsibility, you also need to trust in yourself. You need to have the self-confidence and believe in your abilities. Yeah. I think trust is important, but trust needs to be linked together with opportunities for teachers to make decisions about what's important for them. This is what we call empowerment. Yes. Bilirsinizmi Cəfər bəy, inam və etibar vacib məsələdir. Amma bununla yanaşı həmçinin də müəllimlər üçün fürsətlər yaradılmalıdır ki, onlar bu fürsətlərdən istifadə edərək onlar üçün önəmli, anlamlı olan məsələlərlə bağlı həmin o özünə güvən hissini göstərsinlər, ondan istifadə etsinlər. So trust is important. If you don't have trust, you can't get anywhere. Yəni inam çox vacibdir. Əgər etimad yoxdursa, o etibar yoxdursa, siz heç bir yerdə irəliyə bilməyəcəksiniz. But if you can establish trust both between the principal and teachers and among the teachers, you still need to create ways for teachers to have input on decisions that affect them and their work as teachers. Yəni hətta siz məktəb direktorları ilə müəllimlər arasında və müəllimlərin özləri arasında bu etimadı qura bilsəz belə, yenə də müəllimlər onların fəaliyyətinə təsir edən və onların özlərinə təsir edən qərarların qəbulunda iştirak etməlidirlər. Yəni o imkanı onlara verməlisiniz. So for example, in Thailand, a lot of the training that is offered to teachers is mandated by the ministry. Misal üçün Taylandda nazirlik müəllimlər üçün bir çox təlimləri, o mandatı məhz nazirlik verir. Teachers tend not to have any input on what they are going to learn. Yəni demək istəyirəm ki, müəllimlərin nəyi öyrənəcəyi, hansı təlimə qatılacağı və həmin təlimdə hansı məsələləri ehtiva olunduğuna dair heç bir təsiri yoxdur, heç bir iştirakı yoxdur. So a small step that a principal could take would be to engage the teachers in deciding what learning they want to do in the coming year. Is it going to be about performance-based assessment, about problem-based learning, about using technology? What do they want to learn? And that's what I mean by teachers having input. Odur ki, mən deyəndə ki, müəllimin töhfəsi, müəllimin iştirakı, bunu nəzərdə tuturam. Ən azından tədricən, addım-ba-addım müəllimləri qərarların qəbul edilməsi prosesinə cəlb etməkdir. Xüsusilə əgər söhbət deyək ki, növbəti ildə nəyin öyrəniləcəyinə, nəyin tədris olunacağına dair. İstər bu problem əsaslı qiymətləndirmə olsun, istər texnologiya olsun, texnologiyanın mənimsənilməsi, istər problem əsaslı təhsil olsun. Yəni müəllimlər bunların seçimində, bu qərarların verilməsində cəlb olunmalıdırlar. And if you can create that kind of environment, teachers will come up with those ideas, those initiatives. Siz əgər o mühiti yarada bilsəz, müəllimlər də bu təşəbbüslərdən, bu ideyalarından çıxış edəcəklər. Çox təşəkkür edirəm ətraflı cavablarınız üçün, cənab Hallincer. İcazənizlə yekunda 3 sualımızı ünvanlamaq istəyirəm və bununla da yekunlaşdırarıq. Çox sağ olun. Thank you, Professor Hallincer. The last 3 questions at the very end, if I may.
Çox sağ olun. Cənab professor, öyrənmək prosesində diqqəti yayındıran məqamları aradan qaldıraraq effektiv öyrənmək mühitini yaratmaq üçün hansı ortaq standartlara fokuslaşmaq zəruridir? Ümumiyyətlə, sizin qeyd etdiyiniz və əsas tədqiqat mövzularınızdan biri olan problem əsaslı öyrənmənin inkişafı üçün hansı alətləri bizimlə bölüşmək istərdiniz? Professor Hallincer, in order to prevent the distractions that disfocus us from the learning, in order to focus on the learning, what are the common standards that we can use? What are the tools that you can share with us? A colleague of mine from Stanford University, Milbrae McLaughlin, she said, you can't mandate what matters to people, but what you mandate matters. Not sure you can translate that. You can't mandate what matters to people, but what you mandate matters. Mənim bir Stanford Üniversitetindən bir həmkarım var, Milbrae McLaughlin. O deyir ki, öyle bir ifadəsi var ingilis dilində. O deyir ki, sən mandat verə bilməzsən insanlara nəyə dəxli var, insanlara nə lazımdır. Yəni onlara lazım olanları sən mandat verə bilməzsən, sən onlara ötürə bilməzsən. Amma sənin verdiyin mandatla bağlı, yəni səlahiyyətləndirməklə bağlı verdiyin qərarlar insanlara təsir edir. Onu da nəzərə almalısan. Now, when I went into my college, I saw that 6 teachers teaching the same course were using different standards, different books, basically different curriculum for the same course. Mən kollecdə bunu müşahidə etmişdim işləyəndə. Gördüm ki, 6 müəllimim, onlar eyni kursu tədris edərkən fərqli vəsaitlərdən, fərqli kitablardan, yəni fərqli kurikulumdan istifadə edirdilər. I didn't want to, but it was my responsibility to mandate that the 6 teachers teaching the same course would use the same curriculum. Odur ki, mənim məsuliyyətim o idi ki, mən elə etməliydim ki, öz mandatım çərçivəsində, öz səlahiyyətlərim çərçivəsində ki, bu 6 müəllimin hamısı eyni kursu tədris etsinlər. Were they happy? Onlar bundan razı idi mi? No. Razı değildilər. But this decision was for the benefit of students. Mənim verdiyim qərar tələbələrin faydası üçündür. And gradually they developed a much better curriculum than they had in the past. Və tədricən onlar əvvəlkindən daha təkmil bir kurikulum işləyib hazırladılar. So that may seem like it doesn't go along with what I said about leadership, but in fact it does, because sometimes as a leader you have to make decisions in the school for the benefit of students, even if it's not popular with the teachers. Yəni əvvəl liderliklə bağlı dediyim ifadələrlə uzlaşmaya da bilər, amma bəzən siz qeyri-populyar olan qərarlar da verməli olursunuz, tələbələrin mənafeyini ön plana çəkərək. Çox sağ olun cənab Hallincer və sizin həm müəllifi olduğunuz məqalələrdən biri adı da olduqca maraqlıdır, diqqət çəkicidir. Ağız və qəlbin harmoniyası ilə liderlik etmək nəzərdə tutulur? Və yeri gəlmişkən liderlikdə mənəvi dəyərlərin yönləndirilməsini də xüsusi önə çəkirsiniz. Nə demək istərdiniz bu barədə? Professor Hallincer, thank you for your insights. You know, it's very interesting that the title of one of the articles you, the co-author, it's very striking, you know, the leading with harmony of mouth and heart. So what does it specifically mean? And by the way, the navigation of moral values is highlighted in leadership. What would you like to say about it? The idea of heart and mouth, I think, is similar to the idea of you have to walk your talk. Burada səslənən ideya, yəni mənim müəllif olduğum ağız və qəlbin harmoniyası.
əvvəl səsləndirdiyim ideya ilə həmahəngdir. Yəni gəzərək danışmaq. But in Thailand we have a word, the word for understand. It's khao chai. Khao chai means understand. Amma Tay dilində khao chai deyilən bir ifadə var. Bu anlamaq mənası təşkil edir. Now, as an American, if you talk to any American person and you mention the word understand, they think we understand with the brain. But khao chai means enter, khao means enter, jai means heart. So in Thai culture, to understand is not enter the brain, it's enter the heart. Baxın, belə bir fərq var bu ifadədə. Anlamaq sözünü, understand sözünü siz ingilislərə, amerikalılara səsləndirsəz, onlar bunu beyinlə anlamaq kimi başa düşəcəklər. Yəni başa düşmək mənasında. Amma əgər biz khao chai kəlməsini Tay dilindən tərcümə etsək, khao daxil etmək deməkdir, chai ürək deməkdir. Yəni Tay dilində başa düşmək ürəklə anlamaq, ürəyə daxil olmaq deməkdir. So to enter someone's heart means that you're able to see a situation or a problem from their perspective. Kiminsə qəlbinə girmək, yəni sizin dediklərinizi ona anlatmaq, o deməkdir ki, siz özünüzü onun yerinə qoyasınız. Vəziyyətə onun gözləri ilə baxasınız. Taylandda. So again, I said, we manage things, we lead people. But to lead people, you have to be able to understand them. Khao chai. Odur ki, baxın, mən deyirəm, biz əşyaları, hərəkətləri, prosesləri idarə edirik və insanları öz arxamızca aparırıq. Amma insanları öz arxamızca aparmaq üçün biz onları başa düşməliyik və khao chai, yəni onların qəlbinə daxil olmalıyıq. I would like to say one more thing about that. Bir şey də əlavə edim, Cəfər bəy, onunla bağlı. Because it's something I meant to say earlier, but you didn't ask the question. Mən əvvəl demək istədiyim bir məsələ idi. Siz buna dair sual vermədiniz, amma onu mən demək istəyirdim. I had a boss some years ago. Bir neçə il bundan əvvəl mənim bir rəisim var idi. And she was what I would call an instructional manager, but not an instructional leader. O xanım təlimat meneceri idi. Təlimat lideri deyildi. Mən ona təlimat lideri deyərdim. Meneceri deyərdim. She set clear goals. O xanım çox aydın məqsədlər müəyyən edirdi. Goals about teaching and learning. Tədris və təhsillə bağlı. She allocated budget. Büdcənin ayrılması ilə bağlı. Managed the teaching timetable. Həmçinin də tədrisin vaxt cədvəlini idarə edirdi. But she never met one-on-one with teachers. Amma heç bir zaman müəllimlərlə təkbətək əyani şəkildə görüşmürdü. Never developed relationships with the teachers. Müəllimlərlə münasibətləri inkişaf etdirmirdi. And even though she accomplished all of the goals that she and the board had agreed upon, she was not rehired. Bununla belə, onun və həmçinin də idarə heyətinin müəyyən olunduğu bütün məqsədlərə nail ola bilirdi ki, halbuki yəni o məqsədlərə görə onu işə götürməmişdilər, amma bütün o qoyulmuş vəzifə və məqsədlərə nail olurdu. Because she never developed trust with the faculty. Nəyə görə? Çünki o müəllim heyəti ilə lazımı olan etibarı qura bilməmişdi. Qura bilmədiyi üçün özünə aid olan sahələrdə o qədər də yəni o lider ola bilməmişdi. Amma menecer olaraq özünü doğrultmuşdu. We manage things, we lead people. Biz, yəni yenə də təkrarlayıram, müxtəlif fəaliyyətləri, işləri idarə edirik və insanları öz arxamızca aparırıq. And to succeed,
you need to do both. Uğur qazanmaq üçün siz hər ikisini bacarmalısınız. Deməli, belə bir nəticəyə gəlmək olar ki, təlimat menecerindən təlimat liderliyi arasındakı ən incə məqam etibarın formalaşdırılması üçün qarşılıqlı əlaqənin təmin edilməsidir. So ensuring reciprocal relation, the communication is the key tool when it comes to the difference between the instructional manager and instructional leader, as I understood. Yeri gəlmişkən Azərbaycanda belə bir ifadə var, deyir ki, danışığınla hərəkətin üst-üstə düşməlidir. In Azerbaijan, we have a saying, practice what you preach. Və son sual olaraq cənab Hallincer bunu ünvanlamaq istədi. Bu bizim proqramın ənənəvi sualıdır və bu sualı vermədən əvvəl də mən bir daha sizə dərin təşəkkür edirəm dəyərli vaxtınızı ayırdığınız üçün. Təhsildə yeni çağırışları 8 gülşəli ulduza bənzətsək, daha təhsilli gələcək üçün bu çağırışlar nələrdən ibarət olmalıdır sizcə, cənab Hallincer? Professor Hallincer, thank you so much for your very informative, very insightful talk. And that's the traditional, very last question that I would like to address to you is, if we compare the new challenges in education to an 8-pointed star, what should these challenges be for a more educated future? I don't have an answer to that question, so I will answer the last question. If you could give advice to people who want to gain global success, what would it be? Mən bu suala biraz parafraz edib, biraz dəyişib, yəni o şəkildə deyəcəm. Yəni, qlobal miqyasda uğur qazanmaq üçün əgər tövsiyə verməli olsam, nə tövsiyə verərdim? İcazə versəniz o şəkildə cavab verim. Yes, please. Can I do that? Yes, please, sir. Okay. The one piece of advice I would give is be resilient. Mənim tövsiyələrdən biri nədir? Müqavimət bacarıqlı olmaqdır, dayanıqlı. Yəni, müxtəlif çağırışlara dayanmaq, onlara müqavimət göstərmək qabiliyyəti. Learn from your setbacks, learn from your failures, use them as the starting point for future success. Uğursuzluqdan siz gələcək uğura aparan bir başlanğıc kimi, bir start nöqtəsi kimi baxın, uğursuzluqlarınıza məsələ yanaşın. Every great thing that I've accomplished in my career has happened after something, some disappointment, some setback, something that looked like a failure at the time, but became the starting point for something great. So that, I think, is the belief that can happen is the source of our resilience. Mənim karyeramda baş vermiş bütün uğur və nailiyyətlərin arxasında, hər bir uğurun arxasında mütləq olaraq müəyyən bir məyusluq, müəyyən bir uğursuzluq olmuşdur. Yəni, mən bütün o uğursuzluqları, bütün o məyusluqları gələcəkdə uğura aparan bir nöqtə, bir yol kimi baxmışam. Yəni, böyük bir o səyahətin başlanğıcı kimi baxmışam. Odur ki, burada inamın olması çox vacibdir. İnam uğura aparan yolun bir mənbəyidir. Cənab Hallincer, sizin fonunuzdakı quş mənim diqqətimi çox çəkdi. Çox maraqlı bir fondur. Görəsən, o dil açıb danışsa və təhsil prosesindəki iştirakçılara bir söz desəydi, görəsən o nə deyərdi? Bununla da proqramımızı yekunlaşdırırıq. The background is so amazing. The background you have, it actually caught my attention. If that parrot, if we get that parrot talking, you know, what that parrot would say for the benefit of the educators, speaking about this effective education. I'm sure it would say on the Thai language would say enter the heart. Yeah, no, he would say, believe it, see it, feel it, do it. Mən əminəm ki, bunları deyərdi. İnan, gör, hiss et
və həyata keçir. Çox təşəkkür edirik cənab Hallincer və yekunda ənənəmizə sadiq qalaraq kiçik bir hekayəni səsləndirməklə proqramı yekunlaşdırmaq istəyirik. Çox sağ olun, çox təşəkkür edirik dəyərli vaxtınız üçün, zəngin təcrübənizi bizimlə paylaşdığınız üçün və ətraflı cavablarınız üçün dərin minnətdarlığımızı bildiririk. Elm və Təhsil Nazirliyi, T-Network platforması və eyni zamanda bütün izləyicilərimiz adından. Dear Professor Hallincer, thank you enormously on behalf of the Ministry of Science and Education of the Republic of Azerbaijan, on behalf of the T-Network platform, on behalf of all educators and the learners. It was a privilege to host you. And at the very end, I would like to share the story following our tradition. Thank you so much again. Əziz yeni çağırışlar, bir gün qurbağalar öz aralarında yarış təşkil edirlər. Yarışda qalib olmaq üçün qalanın təpəsinə çıxmaq lazımmış. Yarış başlayır. Qurbağalar qalaya doğru hərəkət etməyə başladıqda, seyircilər bacarmayacaqsınız deyə qışqırırlar. Qurbağalardan bəziləri bacarmayacaqlarına inanıb yarışı tərk edirlər. Yenə seyircilər qışqırır. Bacarmayacaqsınız. Sadəcə bir qurbağa inadla qalaya dırmaşır və qalib gəlir. Ondan uğrunun sirrini soruşduqda məlum olur ki, həmin qurbağa kar imiş, eşitmirmiş. Əziz yeni çağırışlar, bəzən ətrafın nə dediyinə fikir vermədən özünə inanıb irəliləmək lazımdır deyirlər. Bəlkə əsas çağırışlardan biri də ətrafı tənqid etmək, negativ fikirlər ötürmək yerinə olduğumuz mühitdə inam, bacaracaqsan hissini formulaşdırmaq, insanları pozitiv düşüncəyə kökləmək, başqalarının da qalib olmasına imkan yaratmaq, öz daxili gücünə inanmaqdır. Necə ki, cənab Hallincer rədd cavabı verilsə də, öz daxili səsinə inanıb, dəyişiklik yaratmaq inamından vaz keçmədi. Növbəti yeni çağırışlarda görüşənədək. Əgər proqramı dəstəkləyirsinizsə, yeni çağırışlara dəstəkləyirsinizsə, həmkarlarınızla paylaşmağı unutmayın. Buyurun, söz sizdədir, Mətin müəllim. One day, the frogs organize a competition among themselves. To win the race, you have to climb the top of the castle. The race begins, and the frogs begin to move towards the castle. You won't make it, shouts the audience. Some believe that they cannot do it, some of the frogs, and they leave the race. Again, the audience shouts, you won't make it. And just a frog stubbornly climbs, just one frog, stubbornly climbs the castle and wins. And then they asked the frog about the secret of this success, and it turned out that the frog is deaf and can't hear. So during your challenges, sometimes you need to believe in yourself and move forward without paying attention, being deaf to what others say in discouraging you. So maybe one of the main challenges is to criticize the environment instead of passing on negativity, to build confidence in our environment, to form the feeling that you can do it, to nurture people in positive thinking, to enable others to win, to believe in their own inner strength, just like Professor Hallincer did when he first refused and denied and turned down this invitation, and then changed his mind and accepted. Thank you so much. Thank you so much. See you. Thank you for the opportunity. Best of luck. Mən təşəkkür edirəm fürsətə görə. Ən uğurlu, ən gözəl anlar arzu edirəm. Hər şeylə gözəli sizin olsun. Sağ olun.